6 iyun 2023-cü il, əhaliyə şad xəbər, maaşlar artacaq. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyev 2018-ci ildə 8 milyard manat olan Legal Əmək Haqqı Fondunda hazırda 18 milyard manata yaxın vəsait olduğunu açıqlayıb və o eyni zamanda bu il orta aylıq əmək haqqının 1000 manata yaxınlaşacağının proqnozlaşdırıldığını da qeyd edib. Bəs qarşıdakı aylarda əmək haqlarında artım müşahidə olunacaqmı? Bu artım daha çox hansı sahələri əhatə edə bilər? Məsələ ilə bağlı iqtisadçı Xalid Kərimli Bakupostaza açıqlama verib və qeyd edib ki, Azərbaycanda 2022-ci ildə orta aylıq əmək haqqı 14.7% artaraq 840 manat olub, bu ilin birinci rübündə isə 11.4% artaraq 900 manat təşkil edib. Düzdür, əmək fondunda 18 milyarda yaxın vəsait var, lakin bu dövrdə Azərbaycanda ciddi inflyasiyada müşahidə olunur və yəni pulun alıcılıq qabiliyyəti 18-ci ildəki kimi deyil. Ekspert həmçinin deməli, qiymət artımının daha çox müşahidə olunduğu sahələri də qeyd edib və bildirib ki, əmək haqlarının artımı dövlət və özəl sektora da təsir edir, lakin statistikaya baxdıqda bəzi sahələrdə yüksək əmək haqqı olduğunu müşahidə edirik. Gəliri çox olan şəffaflaşma gedən sahələrdə daha çox əmək haqqı artımı olacaq. Hazırda ən çox əmək haqqı mədən sənayesi, yəni neft, qaz, qızıl çıxarma və s. bu kimi maliyyə sahəsi və informasiya rabitə sektorundadır və ona görə də faiz artımı bu sahələrdə daha yüksək rəqəmlərə gətirib çıxarır. Məsələn, 500 manatın 10%-liyi artımı 50-60 manat təşkil edir. 3000 manatın 10% isə 200-400 manat civarındadır. Yəni, bu isə o deməkdir ki, yəni qarşıdakı aylarda əmək haqqı artımı gözlənilir.